Ermənistana 60 minli ordu gəldi. Hindistandan Ermənistana 60 mindən çox işçi gəlib. Yeni Dehli ilə İravan arasında birbaşa avia reis açılsa, Hindistandan gələnlərin sayı kəskin artacaq. Axaraz xəbər verir ki, bunu Ermənistanın işə götürənlər ittifaqının sədri Qaqik Makaryan deyib. O bildirib ki, Hindistanda aylıq 25-100 dollar arası qazanc əldə edənlər ya da iş tapa bilməyənlər Ermənistana üst tutur. Lakin onlar Ermənistanda Hindistanla müqayisədə bir neçə dəfə çox qazanırlar və çox təvazökar yaşadıqlarından maaşlarının böyük hissəsini ailələrinə göndərirlər. Onlar əsasən qida çatdırılması, tikinti, təmizlik sektorlarında çalışırlar. Həmçinin yoga kursları da təklif edirlər. Makaryan hesab edir ki, Hindlilərin iqtisadiyyatın digər sahələrini də nəzərdən keçirməsi daha məqsədə uyğun olar. Çünki təkcə tikinti bu qədər ümumi işçiləri qəbul edə bilməyəcək. Bundan əlavə onlar əsasən yalnız İravana gəlirlər. Baxmayaraq ki, gələn ildən başlayaraq paytaxtda tikintinin həzmi kəskin azalacaq, regionlarda isə artacaq. Ona görə də Hindistandan olan miqrantlar ya bölgələrə tutmalı, ya da başqa ərazilərdə iş tapmalıdırlar. Sonuncu halda konkret bacarıqlara ehtiyac olacaq və dil məsələsində çətinliklər yaranacaq. Qeyd edək ki, Hindistandan Ermənistana işçi miqrantların İravan Yeni Dehli arasında hərbi əməkdaşlıq müqavilələrinin imzalanması və silah tədarükü vaxtı bu qədər artması diqqət çəkməyə bilməz. İşçi miqrant kimi Ermənistana hərbi mütəxəssislərin də gəldiyi istisna olunmamalıdır. 070 kodunun sirri, İravanın Qarabağla bağlı yeni planı deşifre oldu. Ermənistan hakimiyyəti Qarabağdan çıxan erməni əhalisinə müvəqqəti müdafiə statusu verir. Lakin buna paralel olaraq onlara Ermənistan vətəndaşlığının verilməsi ziddiyyət təşkil edir. Publikaz xəbər verir ki, Ermənistan vətəndaşlığı verilən qondarma qaçqın ermənilərin pasportlarında 070 kodu saxlanılacaq. Ermənistan Daxili İşlər Nazirliyinin Miqrasiya və Vətəndaşlıq Xidmətinin mətbuat katibi Nelli Davtyan bildirib ki, Qarabağdan gələn ermənilərə veriləcək pasportlar 070 koduna malik olacaq və qaçqınlar bununla ayırd ediləcək. 070 kodu nədir? İravan nə planlaşdırır? Bu kod işğal dövründə də Qarabağdakı ermənilərə verilən pasportda yer alıb və Qarabağ ərazisi bu kod altında qeyd olunub. Hərçənd siyasi və hüquqi məntiqə uyğun deyil. Birincisi, Ermənistanda 070 kodu altında ərazi yoxdur. Bu o deməkdir ki, rəsmi İravan 070 kodu ilə Qarabağı Ermənistan ərazisi olaraq qeyd edir. İkincisi, bu Ermənistanın Azərbaycana qarşı ərazi iddiasını davam etdirməsinin sübutudur. Rəsmi İravan 070 kodu ilə daxildəki vəziyyətdən də çıxış yolu axtarır. Çünki Qarabağdan geri qayıdan erməni əhalisinin təmin edilməsi üçün pasport olmalıdır. Hərçənd Ermənistan pasportunun verilməsi onların qaçqın statusuna ziddir. Buna görə Ermənistan hakimiyyəti ermənilərə həm pasport verir, həm də 070 kodu adı ilə onların Qarabağa aid olduğunu göstərir. Xaçaturyana niyə ömürlük yox, 15 il həbs cəzası verildi? Xəbər verdiyimiz kimi, qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırım törətməkdə təqsirləndirilən Vaqif Xaçaturyanın 65 yaşı olması nəzərə alınaraq 15 il müddətinə azadlıqdan məhrum edilib. Onun 15 il cəza alması ictimaiyyətdən narazılıqlara səbəb olub. Narazılıqlara səbəb isə onun törətdiyi caniliyə görə cəzasının az olmasıdır. Hətta Azərbaycanda öz gəlini öldürdüyü üçün 75 yaşlı kişiyə 18 il cəza təyin olunması da misal olaraq göstərilir. Mövzunu Global Info Aza şərh edən vəkil Elçin Sadıxov deyib ki, məhkəmədə Xaçaturyanın 65 yaşı olması nəzərə alınmalı idi və alındı da. Onun sözlərinə görə, 65 yaşdan sonra ömürlük azadlıqdan məhrum etmə cəzası verilə bilməzdi. Vaqif Xaçaturyanın cinayət törətdiyi və təqsirləndirildiyi dövr üçün bizdə cinayət məcəlləsində 20 ilə qədər azadlıqdan məhrum etmə cəzası mövcud olmayıb. Ona görə də o zamana uyğun maksimum müddət olan 15 il təyin olunub. Gəlini qətlə yetirən şəxs isə cinayət törədən zaman qanunla cəza 15 ilə qədər deyil, 20 ilə qədər və ömürlük azadlıqdan məhrum etməkdir. Dediyim kimi, Xaçaturyanın cinayət törətdiyi ildə cəza maksimum 15 il idi, sonra ömürlük gəlirdi. Rusiya artıq Azərbaycanın tərəfindədir.
Rusiya platforması o qədər də effektiv deyil, çünki Moskva artıq müəyyən mənada bu münaqişələrin tərəfidir. Konkret az xəbər verir ki, bunun müsahibəsində Vətəndaş Müqaviləsi fraksiyasının deputatı Ovik Ağazaryan bildirib. Məncə, bizim tək olduğumuz yerdə Ermənistanın danışıqlarda iştirak etməsi qəbul edilməzdir. Son illər biz müttəfiqimizin passivliyini və fəaliyyətsizliyini müşahidə edirik ki, bu da çox ağır nəticələrə gətirib çıxarıb. Təhlükəsizliyimizi düşünməliyik deyə Ağazaryan bildirib. Parisin qəbul etdiyi İravanı qorxuya salan xəritə Azərbaycan hərəkətə keçəcək. Sosial şəbəkələrdə 1918-ci ildə dönəmin Fransa hökuməti tərəfindən təsdiq edilmiş Azərbaycan Xalq Cümhuriyyətinin xəritəsi yayılıb. Həmin xəritədə Zəngəzur, Göyçə mahallarının da Azərbaycan ərazisi kimi təsdiqləndiyi əks olunub. Bu xəritə tez-tez gündəmə gəlir. Azərbaycan Xalq Cümhuriyyətinin söz gedən xəritəsinə münasibətdə bəzi erməni politoloqlar bildirirlər ki, Azərbaycan konstitusiyasına əsasən özünü Cümhuriyyətin varisi elan edib. Belə olan halda isə Azərbaycan varis olduğu Respublikanın ərazisinə iddia etmək hüququ da əldə edir. Qarabağı belə arsaq adlandıran Fransanın hələ 100 il öncə tanıdığı xəritəni indi görməzdən gəlməsi və tarix reallığı bəyanatlarında erməni mövqeyindən saxtalaşdırması müzakirələrə səbəb olub. Bəs bu xəritənin indiki dövrdə hüquqi əsası varmı? Zəngəzur dəhlizi məsələsində əsas göstərilə bilərmi? Mövzu ilə bağlı Qlobal İnfoza danışan beynəlxalq münasibətlər üzrə şərhçi Əziz Əlibəyli bildirib ki, xəritə məsələsinin gündəmə gəlməyi çox əhəmiyyətlidir. Beynəlxalq hüquq yaradıcılıq tətbiq edilə bilən sahədir. Burada hər zaman yeni presidentlər yaranır. Məsələ ilə bağlı bir sual ortaya çıxır. Xalq Cümhuriyyətinin xəritəsində Zəngəzur və Göyçə mahallarının Azərbaycan ərazisi olması, bunun Fransa arxivindən meydana çıxması yeni sərhəd dəyişmələrini reallaşdıra bilərmi? Mövzu ilə bağlı iki hala diqqət etmək lazımdır. Birincisi, odur ki, burada dövlətin gücü kifayət qədər həll edicidir. Buna İsrail prezidentini misal göstərmək olar. Yəni, güc tətbiqini rahat şəkildə həyata keçirir. Dünya onu qınasa belə istədiyini reallaşdırır. Bir də Azərbaycan nümunəsi var. Tam şəkildə beynəlxalq hüquqa uyğun olaraq öz ərazi bütövlüyünü, suverenliyini bərpa etdi. Lakin İsrail də fərqlidir. Proseslər öz sərhədlərindən kənara köçürülə bilir. Yəni, beynəlxalq hüquqda buna əsaslandırıla biləcək çox sayda kolleziyalar var. Əziz Əlibəyli qeyd edir ki, ekspert Azərbaycan Xalq Cümhuriyyətinin varisi olduğunu, lakin indiki ərazi xəritəsinin daha yaxın tarixə əsaslandığını deyib. Söz gedən xəritə ilə bağlı indiki situasiyada bir vacib nüansı izah etmək lazımdır. Beynəlxalq hüquqda dövlətlərin varisli hüququ var. Azərbaycan müstəqillik bəyannaməsini qəbul edəndə Xalq Cümhuriyyətinin varisi olduğu qeyd edildi. Belə olan halda problem dərhal aradan qalxır. Əgər biz Azərbaycan SSR-sinin varisi olduğumuzu bəyan etsəydik, o zaman situasiya dəyişərdi. Lakin bizim Azərbaycan Xalq Cümhuriyyətinin varisi olmağımız sadəcə xəritə üzərində öz əksini tapmır. Bu faktiki deyil. Mənəvi varislikdir. Faktiki varisliyi Azərbaycan SSR-sinin 86,6000 kvadrat kilometr sərhəddidir. Beynəlxalq Hüquq Komissiya tərəfindən ümumiyyətlə dövlətlərin beynəlxalq müqavilələrdəki varisliyi məsələsinə aid Viyana Konvensiyası var. Belə ki, dövlətlər müəyyən addımlarına görə Beynəlxalq Ədalət Məhkəməsi qarşısında cavab verməli olurlar. Ona görə də mövcud vəziyyətdə hər bir ölkə öz addımlarına diqqət edir. Ekspert bildirib ki, xəritə o zamanki beynəlxalq hüquq sisteminə uyğun olsa da indi vəziyyət fərqlidir. Bütün bu proseslər bizim indiki vəziyyətdə hansı addımlar atacağımızı təyin edir. Biz Millətlər Liqasına həmin şərtlər və ərazi vahidi ilə daxil olmuşduq, lakin bunu indi beynəlxalq hüquq qəbul etmir. Çünki Millətlər Liqası 1919-cu ildən 1939-cu ilə kimi tab gətirdi. Bu ittifaq dağıldıqdan sonra beynəlxalq hüquq sistemi də dağılmış oldu. İki dönəm arasındakı hüquq isə işlək deyil. Doğrudur, Azərbaycanın bu xəritə ilə həmin torpaqlara mənəvi haqqı var. Sadəcə tarix varisliyi önə sürmək problemi müəyyən qədər aydınlaşdırmaq olar. Lakin xəritəni indiki dövrdə əsaslandırmaq çətindir. Hazırki beynəlxalq hüquq sistemi o zamankı ilə eyni deyil.